İstirem alo diyorsan. Alo. Allah'ım şimdi bu beni diye narahat edeyim. Ben menzile kim zat şimdi? Ben menzile tanıyacağım. Kıçkır oraya bir reklamını ölçüde okuyabilirsen git oku. Okuyabilirsen benim adım ne sen orada. Ha. O ayıp diyorsun, ben seni tanımıyorum. Hayat yoldaşımızdı Menzure Hanım. Benim adım orada ne sen? Vakit Bey, sabahınız hayır olsun. Sabahınız hayır olsun. Neyse. Siz bu dakika... Belki danırsan, ben dakika, sen yoldaşım değilim. Danmak istiyorsan belki... hiç olmasa bir 7 il ailelikte bir yerde olmuşum. Hiç olmasa ona hürmet elə. Ona hürmet elə. Mən bunu o nömrəsini nereden tapmış size? Bunun nömrəsini nereden tapmış size? Bizde var idi. Vagif Bey, bir tane beni dinleyin. Bunun nömrəsini nereden tapmış? Mənzura xan, bir dakika. Vagif Bey, siz hal-hazırda canlı efirdəsiniz. Yəni sizi herkes eşidir. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Ay sağ. Mənzura xanımla 7 il aileli olmuşsunuz. Xeyir, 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 heç vaxtı. Yalan danışır, heç ben o kişiyi görsem tanımaram. O kim böyle yapışıp benden mahnı okuyabilirsen geçsin oksun. Okumuşsa benden ne istiyor o? Vagif Bey, ay Vagif Bey. Gelip direnip değil orada aileli olun. Şu aileli olduk tadı çıktı geçti de. 50 yıl bundan kalak benden olmamışım birinci. Heç bak. Sağlı onu kesin infak sadolar sonra diğerler menzur elədi onu infak. Oca oradan saklayın. Saklayın, saklayın. Bırakmışsanız da belə şeyler için damasını rahat edemezsin o. Onun işi gücü yoktu onun. Ay Vagif Bey, bir dakika Menzur Efendim, bir dakika. Vagif Bey. Bəli. Bəli şirin. Nikahınız Menzur Efendim'le olup da herhalde. Hayır, hayır, heç bak. Ne? Heç vakit olmuyor. Deli de bu. Yalan danışır o, yalan danışır. Ben o adamı tanımıyorum. O bana ağırdan tatıl. Ağırdan tanıyıp girebilirim ben ben. O, yok bir dakik vakit ver bir telefonda. İşine meşgul olsun. Bir an eğer, yo yo yo, o da, bir dakika, bir dakika, bir dakika. Vagif Bey, bir dakika gözlüğün xaşırım, bir dakika gözlüğün. Diyan, ben başa düşmedim. Başa düşmedim, sen benim zaksı, kəbinli, yoldaşım olmuşsan. Gel, gel, gel bura, gel, gel, gel. Sen benim, ay yoldaş, bir dakika. Bir dakika, ay Vagif Bey, ben... Bir dakika, bir dakika. Eşidirsiniz məni. Vagif Bey, Vagif Bey. Siz, siz iddia edirsiniz ki, Mənzura xanımla aileli olmamısınız, tanımırsınız. Heç vaxtı, heç vaxtı. Mən belə bir adam tanımıram. Biz sizin boşanma hikayeniz belə bilirik yani. Qabağına çıxana deyir, şeyri mənim tələbə yoldaşlarım. Şəkilimi qoyacağım ha, şəkilimi qoyacağım. Bəygəlin şəkilimizi qoyacağım. Mən onu tanımıram, qardaş. Gelen bir de beni narahat edemezsin. Ben telefonumu getir görüm şekil var. Getirin Mənzura Hanım'ın telefonunu alayım. Bir an görüm gelin ben. Bu telefonu da harman tapıp, kimden tapıp? Ben bilirim telefonu da olarak kim verir, benim yok tapacım onu. Oldu kardeş, narahat olmuşsunuz bir de bu işi sana karşıyım. Yok yok Vagif Bey, bir de Mənzura Hanım danışmıyor. Mənzura Hanım'ın sesini alın, Mənzura Hanım'ın sesini alın. Vagif Bey, Vagif Bey. Bir dakika kulak asın bana. Siz ancak benden danışın, xahiş edirəm. Ha. Siz, bir dakika, yo yo, Mənzura xanım, bir dakika, xahiş edirəm danışmayın. Mən danışmayayım, ama o tamam, tamam. Vagif Bey, eşidim ben. Bakın, ben danışıram sizden, başka hiç kim danışmayacak. Ha. Sizin toy şekilleriniz var, Mənzura xanım deyir, onu da gösterebilirim. Ama siz deyir... Onu montaj edeyim, onu da kim montaj edeyim sen? Kim montaj edeyim, onu da tapacağım. Orada başka montaj var baba. Hoş, benim şekilim olan yer de denen o birileri de geçsin. Ben o talebe yoldaşım dedi ya, bunun elinde bir 50 tane montaj şekili var. Yaxşı. Oldu müəllim, oldu. Mənzura xanım, bəs evinə kağızınız var. Müəllim olan hamısını. Vagif Bey, Vagif Bey. Mənzura xanım deyir ki, indi ailəlidir. O yoldaşından çəkinir deyə belə danışır. Yoldaşı da bilir, mənlə ailəli olub da, burada nə var ki? Deyir, xanımı da bilir ki, mənlə ailəli olub. Yox, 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 yox. Hamı bilir. Qayınları, babam, gülüm gəlli. Oğlum, birinci müəllim, ben bir dənə sizə söz deyim. Mənim tələbə yoldaşlarım, ondan bir şey... Mən onu tanımıram. O 65-ci ildən olalı var. Gedib dövlət sənətini körlüyüb, özü yazıb 70-ci ildən göstər, göstər. Belə adamla danışmağa dəyər yoxsa dəyməz. İndi siz onu araşdırın, görün onu neçən dindəndir. Vagif Bey, Vagif Bey, burada bir şəkil var. Ha.
Bu. Bu sizsiniz. Ne? Burada bir şekil var. Efra bakabilirsiniz. Mənim, mən yolduyam, yol gedirəm. Hə, ona görə ağlına gələr qarşı. Allah, ağlına gələr. Nə gözləyirsən ki? 65-ci il təvəldolu olam, mən ona bilmirəm. Tələbə yoldaşlarım araşdırırlar onu. Evlilik kağızınız var, boşanma kağızınız, evlilik kağızınız var. Bu sonra mən qalanlarım cavab verəcəm. Oğlan əllim. Yəni sizi... Yəni... Geçsin ona cavab etsin sonra. Vaqif bəy, deyirsiniz ki, rəsmi nikahınız və yaxud da bir boşanma olmuyor. Ay, yox, ay, qardaş, başına görüm. Mən o adam tanıdım, hamısı karşı... Deyirəm sənə ki, pasportun. Ay, yoldaş, deyəm, deyəm. Onu biraz düz boş eləyən adamlar, siz nə gözləyirsiniz? Problem nədir, qardaş? Pasportu düz boş eləyən adam, zat çıxaz eləyə bilməz. Bu kimdir, bu kimdir? Deyir, baxmıram, Efra, yoldayam. Sağ ol, hadi boy ver de daha bir bakmış Seyfir'e. Ağzına gelen danışacak da orada ne lazım ki onu yani. Ama yani... Yok bir dakika. Aha, şu. Şimdi ara kesildi desem. Bu kalazelik ustasıdır. Hadi, şey, ne terbiyeler falan. Bir dakika, çok özür istiyorum. Bu çok müemmalı bir söhbət oldu. Əslində qalsa, mən açıqlama verim. Çox mədəniyyətsiz iş gördü. Yox, üzr istəyirəm. Mən açıqlama verim. Niyə dedim ki, bir şəxs deyib ki, Mənzərə xan mənim qızımı uğurub. Bizim aldığımız məlumata görə, hətta Vaqif bəy boşanmamaq üçün, ayrılmamaq üçün, məhkəmədə, hakimə bu boşanma vaxtını uzatmaq üçün siz danışın. Boşanma vaxtını uzatmaq üçün, düzdür, biz 7 il ailəli olduq. Rəsmi. Bəli, rəsmi. Mənim evladım olmadı, evladım olmamaq da ondan idi. Yəni, bizim evladımız olmadı, indi də evladı yoxdur. Yəni, bu biri. Amma sizin də evladınız yoxdur. Mən Zaks-da kəbinli, hə, mən, şey da həyat pozuldu. Zaks-da kəbinli, o mənim yoldaşımdır. O dammaqla deyil ki, faktlar var, subut var. Başımda Fatah, hə? İndi ola bilsin, nə? Yoldaşınız idi. Hə, yoldaşım idi. Neçənci ildə ayrılmışsınız? 97 idi, 99 idi, mən bana belə... Tamam, ayrılanda vəkilə, hakimə nə dedi? Nə deyirsə, yaxşıdır. Deyir, anamın qızıl papağını uğurluyum. Niyə? Mənə də niyə gülməyəm gəldi, dedim, ay Allah, görəsən, kaş uğurluyaydım. O qızıl papaq görəsən, haradaydı? Bir ani... Qızıl papaq var idi, ümumiyyətlə? Yox, ya, qızıl papaq görməmişəm, görmürsən, deyirəm ki, kaş o qızıl papaq olaydı, onu mən uğurluyaydım. Niyə məsə onu dedi? Niyə o şəraqdır sizə belə deyək? Demək ki, qızıl qolbaq, nə bilim. Niyə onu dedi? Yaxşı, indi niyə danır sizlə qanunun nikahda olduğunu? Valla, mən də özüm şoka düşdüm. Özgə vaxt gəlib mənə yalvarır ki, hə, gəl barışaqda olan oldu, keçən keçdi, amma... Ailəli olma, ailəli olma sizə yalvarır. İndi ola bilsin şeydir də, indi ailəsinə görə, yəni mən ondan barışmaram, ailəsinə arat olmasın. Elə bil, elə bil. Amma ki, o gözəl insandır, yəni o qorxusundan, indi o elə deyir ki, ayıbdır amma. Yox, ən azı bu şəkildə, deyir o montajdır. Mən sözlərini işləyəm. Bax, sizə bir söz deyim, gəlin, bax, elə bir açıqlamamı verim. Mən o demək olar ki, bəlkə də deyərdim ki, çox belə bir gözəl qızlara mən qədər elçi gəlməyib. Çox belə gözəl qızlara. O vaxt həm də oxuyana bir az pis baxırlar. İndi baxmaya, ata qolundan dartır aparır, qızına deyir oxu, qardaş deyir ki, ged oxu. Bizim vaxtımızda, sona xam, elə deyildi. Yəni, utanmaq şeydi ki, məsələn, mən qardaşım deyirdi ki, oxusan sənə belə eləyir, yəni döyərəm, belə eləyir. Mənə amma ata, anam mənə dəstək oldu ki, oxu ginə. Mənə o həmin bu elçi gələn ərəfədə mənə 9 dənə elçi gəlmişdi. Gör mən nə qədər ağılsız insanam. Mənim seçdiyim insana bax. O qismətdir. Bax, mən sizin... Qismət biz deyirik. Yox. Amma qismətə inanmaq lazım deyil. Mən sizin qaldığınız evə qədər tanıyıram. Bəli. Çünki biz eyni məhlədə yaşamışıq. Bəli. Və o kişi indi də o evdə qalır, mən bildiyim qədər. Hansı? Dövlaq. Yox, biz Sumqayıtda qalmışıq. Bəli. O məndən ayrılandan sonra gəlib bura. Aa, bura indiki evinə sizdən ayrılanır. Ayrılmaq səbəbi nə olub bəs? Bizim evladımız olmayıb. Bir dən. Kimin evladı olmayıb? Bəyin? Bəydən idi, hə. Ya, indiki ailəsində də evladı yoxdur, düzdür bayaq dediniz? Valla, bilməm, deyir, hə, yoxdur. Necə deyir, nə vaxt danışmışsınız? Nə vaxt danışmışsınız?
Ara sıra. Zaman, yox, çoxdan da çoxdan yani da. Yəni bu Vaqif bəyin həyat yoldaşı da baxır. Mən Vaqif bəyin üzr istəyirəm. Mənzurə xan. Vaqif bəyin yalan və ya mənası var. Sadəcə insan kişi olar. Yəni danmaz ki, mən ən azından şu aləmində sözümü demiş, əxlaqımla tanınmış Mənzurə Musayevayam. Mənim adımın yanında bir dənə ad ola bilməz. Bir insan çıxart dinən 30 ildir bu şou aləmindədir. Mənim kimi təmiz adı var. Bir insan çıxart da. Mən bu. Sən şər attın mənə. Canın sağ olsun. O yəni o daş belə dınq dəyir düşür yerə. Yəni, niyə elədi sizcə? Bilirsən, əslində düz deyil də. Bir ailəli adamla. Evlilik bilmirmi ki onun ailəsi sizinlə evli olur? Bilir, bilmir ki hamı bilir. Niyə dansın? Niyə dansın? Valla indi şər atmaq üçün də güya da indi mən buna bu sözləri dedim. Hə nə olsun? Yani demek istiyor ki ama arada elin gözü terezidir. Ağzından söz kaçırdırdı. Elin yani ne olubsa olub da yani çok da yani gedi okumak bu da lazım değil. Aslında oyun nömrəsi nereden tapdınız? Bizim, çok maraqlıdır. Bizim çok güçlü bir komandamız var. Aha. Ve ben bu sözün açıklamasını da saytlarda görmüştüm diye bu kızıl meselesine. Ben istedim ki sadece olarak ben ile bildim ki valla tam sen mi söylüyorsun? Vaqif Bey koşulacak ve diyecek ki o vaxt ben ayrılmak istemirdim. Hatta bu ayrılmak prosesini uzatmak için böyle bir hakime söz demiştim. Ben böyle anlıyorum. Seviyeli bir insan böyle danışır. Yok estağfurullah bu söz sizin sözdür. Ben demirəm öyle bir söz. Ama yani ben hiçbir təhkir, hiçbir zaman hiç etmək istemirəm. Ama Vaqif Bey koşulup öküsünü söyledi. Bu SMS de bize yazdı. Təhkiramız böyle söz. Aa, niye? Mənim günahım nədir ki? Mənim günahım odur ki, səni sevmişəm. Səndən evladım olmayıb. Taleyimiz belə gətirib ayrılmışıq. Əslində sən deməlisən ki, o gözəl xanım idi. Heyf ki, bizim evladımız olmadı. Biz ayrıldıq. Mən, məsələn, sən deyəndə mən bu cavabı onunla gözləyərdim. Bəli. Çıxıb özün reklam edir. Zaten mənim reklama nə ehtiyacım var ki? Siz. Mənim nə reklama ehtiyacım var? Siz bir sual verim. Çok səmimisiniz də. İndi onu sevirsiniz. O sevgi qalar heç. Ama belə sevirdim sözünü elə dediniz ki. Günə nifrət eləyirəm. Onda şah olmuşam. Ağlım olmayıb. 17-18 yaş. Ona görə. Zaur bir sual verim sizə. Bu çayı bu saat içirsiniz. Bəli. O yenidən yenisi süzülməlidir də, düz demirəm. İçildiyiniz çay yenidən qayıdıb onu içə bilərsiniz? Yox, heç yox. Amma nifrət də bir duyğudur. Hətta ona nifrət edirəm deyirsə, demək ki, hələ də bir hisslər var. Yox, hisslər olub da, vaxtında olub da. Yox, təbii ki, 9 elçinin içindən birini çıxardasan, o da belə zay məhsul olsun ona. Bu nə demək olar? Amma məncə nifrət də o adam üçün çoxdur. Əlbəttə, çox nifrətdir. Bəlkə də indi bir, məsələn, sabah onu yolda görəndə bir hörmətlə onu anıb, adam nəsə salam verərdi, niyərdi. Bir dəqiqə, bir dəqiqə, Mənzurə xanım, bir də zəng gəldi bizə. Zəng gəlməz, siz zəng vurarsınız. Ola bilməz. Bizə bir neçə adam zəng eləyib. Axı bu qədər yalan ola bilməz. Dəqiqləşdirin bu məsələni. Baxın, Mənzurə xanım tanınan, sevilən bir insandır. Mən Mənzurə xanımla bu haqda danışıram. Amma istəmirəm bu danışığımızı tamaşaçılar eşitsin. O görüntülər indi redaktorımız səndədir. Araştırın bir dana.
Bu haqda mən istəyirəm danışaq. Yox, mən əslində mən bilirsiniz ki, həmişə düz söz danışmışam da, mən əslində qarşı tərəfdən bu hücumu gözləmirdim. Bəli. Çox, yəni özünü pis apardı. Yenə də onun əxlaqı tərbiyəsidir. Mən ona heç nə deyə bilmirəm. Təhqir eləmirəm. Bu haqda istəyirəm. Təhqir niyə eləyirəm? O səviyyəsini göstərdi ki, mən buyam. Tamam. Amma mən də buyam. Yəni mən olan şeyi danmaram. Subutla, zaksla, kəbinlə. Nicahla, bəli. Bəli, özdə necə? Bizim iki bacı toyumuz bir olub. Yəni biri mən gizlətsəm, biz yanımda bacım yoldaşı ilə oturub, burada da mən oturmuşam. O video görüntülər var sizdə? Yox, o var. Yox, videomuz yoxdur. Yəni bizim o görüntülərimiz... Bəli. Yox, ayrılmaq haqqında şəhadətnamə var. Saxlamamışam da, yəni o mənə çox maraqlı olmayıb. Hə, bir də ki, bu haqda bitirək, yəni o elə hücum elədi. Demə, ha, səndən qorxdum. Mənim hər zaman alnım açıq üzüm ağdı. Nə sənin yanında, nə sənin əhatənin yanında, həm də bütün Azərbaycan qarşısında mənim bir dənə də səhvim yoxdur. Mən bunu əminliklə özümə deyərəm. Burada da bitirirsən bu söhbəti. Bir dənə, baxın. Yox, söhbəti bitir. Yox, yox, lazım deyil. Musiqini də aldınız əmək. Yox, lazım deyil. Mən Zura xanımla danışıyorum. Onlar bir dənə qəşəmək oxuyaq. Bu videoya baxın, bir dəqiqə qulaq asın. Yox, yox, video, baxmağın da mənası yoxdur. Bu görüntüyə baxın. Bilirsiniz. Baxın, yox, bir dəqiqə. Yox, cəmaat kəbinli, zaksı olmayanı gətirir özünə. Deyim ki, təsdiqlətdirir ki, o ər eləyir özünə. Amma nən ki, zaksı kəbinli olan bir insan qarşı tərəfdən mənə belə hücum eləyirsə, mən də ona bilsən, bircə kəlmə deyirəm ki, çox ayıb olsun sənə, çox ayıb olsun. İcazə verin, bunu danışaq da biz. Bir dəqiqə, Sonra xanım, Mənzurə xanım, bir dəqiqə, söz deyirəm, yox, sizə başqa söz demək istəyirəm. Gözlə bir dənə, xahiş edirəm. Bir dənə gözləyin, xahiş edirəm, bir dənə gözləyin. Bir dənə, bax, bu görüntülərə baxın.